ABŞ-İran müharibəsində düyün nöqtəsinə çevrilən və atəşkəsi şərtləndirən Hörmüz boğazının taleyi müəmmalı olaraq qalır. Siyasi şərhçi Asif Nərimanlı hesab edir ki, müharibə İrana boğaza nəzarət etmək kimi unikal şərait yaratdı. Tehran danışıqlarda bu imtiyazlarını qəbul etdirməyə çalışacaq. Artıq atəşkəs dövründə boğazdan keçən gəmilərin İrandan icazə alması tələb olunur. Həmçinin Tehranın tranzit haqqı əldə etmək üzərində işlədiyi deyilir. Lakin İranın praktiki olaraq boğaz üzərində nəzarətinin legitimləşdirməsi çətin görünür. Birincisi, hüquqi baxımdan belə bir imtiyaz qeyri-mümkündür. Hörmüz boğazı Süveyş və Panama kanalından fərqli olaraq təbii keçiddir və ona nəzarət etmək Dəniz Hüququ Konvensiyasına ziddir. İkincisi, İranın iddiası siyasi baxımdan problemə çevrilə bilər. Müharibə vaxtı Hörmüzün bağlanması qlobal bazara ciddi təsir edəndən sonra əsas təzyiq altına hücumu başlayan Birləşmiş Ştatlar düşdü. Lakin bundan sonra Tehranın nəzarət cəhdləri ona qarşı qlobal təzyiq cəbhəsini formalaşdıra bilər. Üçüncüsü, ABŞ-ni hücumları dayandırmağa sövq edən əsas amillərdən biri boğazın açılmasıdır və masada buna israr edəcək. Boğazla bağlı reallığı anlayan İran hazırda bunu masada əlini gücləndirmək, güzəştə nail olmaq üçün bazarlıq aləti, o cümlədən yenidən başlaya biləcək hücumlara qarşı yeganə təsirli rıçaq kimi görür. Bununla yanaşı nəzarət və rüsum əldə etmək hədəfindən də imtina etmir, çünki müharibə Hörmüzün strateji çəkindirmə əhəmiyyətini praktiki olaraq ortaya çıxardı. İran Hörmüz boğazını gələcək təhlükəsizlik konvensiyasının da mərkəzinə qoyacaq, hərçənd bu cəhd risksiz deyil. Boğaza nəzarət və rüsum almaq istəyi Tehranı təkcə Vaşinqtonla deyil, enerji bazarının bütün iştirakçıları ilə üz-üzə qoyacaq. Bütün bunların fonunda müharibə yeni bir reallığı yaratdı. Hörmüz boğazı artıq təhlükəsiz deyil və istənilən qarşıdurma daşımalarda analoji vəziyyət yarada bilər. Bu reallıq Hörmüz boğazına marağı azalda bilər və alternativ axtarışları genişləndirə bilər və bu ən çox ABŞ və İsrail üçün sərfəlidir. ABŞ Avropa bazarına neft ixracını artırmaq imkanı qazanır. Venezuela neftinə nəzarətdən sonra Vaşinqtona istehlak bazarını genişləndirmək lazımdır. İsrail Hörmüz boğazını İranı beynəlxalq daşımalardan çıxarmaq və Fars körfəzinin neft-qaz ixracında tranzit rolunu oynamaq istəyir. Martın 30-da verdiyi açıqlamada uzunmüddətli həll yolu təklif edən Benyamin Netanyahu bildirib ki, Fars körfəzinin neft-qaz resursları Səudiyyə Ərəbistanından keçərək boru kəmərləri ilə Qırmızı dəniz və Aralıq dənizi sahillərinə nəql edilməli, bu yolla Avropa bazarına çıxarılmalıdır. O bunu Hörmüz boğazından İrandan qlobal asıllığın aradan qalxmasının yolu kimi təqdim edir. Netanyahu'nun təklif etdiyi marşrut daha bahalı olsa da, Hörmüzün təhlükəli marşruta çevrilməsi enerji istehlakçılarının, xüsusilə Avropanın bu alternativə marağı arta bilər. Bu, ABŞ və İsrailin müharibə şəraitində İranın tərəfindən rıçaq kimi istifadə olunan Hörmüz problemini enerji bazarı və nəqliyyat dəhlizlərinin dəyişdirilməsində istinad nöqtəsi kimi istifadə edə biləcəyini göstərir. Rusiyalı politoloq Konstantin Blokhin iddia edir ki, ABŞ İranla atəşkəs razılaşmasının nüfuzunu qorumaq üçün bağladı. Onun fikrincə İranı hərbi güclə parçalamaq mümkün deyil. Hər iki tərəfin müharibəni dayandırması və məqbul şərtlər üzərində danışıqlara başlaması məntiqlidir. Trump İranı daş dövrünə qaytaracağını demişdi, lakin indi danışıqların başlamasından istifadə edərək Tehranın geri çəkildiyini, tələblərini qəbul etdiyini iddia edir. Blokhinin fikrincə mövcud vəziyyət həm İran, həm də ABŞ üçün nüfuzunu qorumaq vacibdir və tərəflərin danışıqlar aparmaqdan başqa çarəsi yoxdur. Dəyərli izləyicilər, ölkə və dünya gündəmi ilə bağlı xəbərlər təqdim etməyə davam edəcəyik. Öz fikirlərinizi şərh bölümündə qeyd etməyi unutmayın. Sağlıqla qalın.